Salam Real'dasız. Azərbaycanda koronavirüsün yekeniş yayılmasının və onun törədə biləcəyi fəsadların aradan qaldırılması məqsədi ilə bugündən etibarən xüsusi karantin rejiminin müddəti 28 dekabr tarixinə qədər uzadılır. Bununla yanaşı maskalardan istifadə, bütün açıq və qapalı yerlərdə maskadan istifadə məcburi edilir və əhalinin maskadan istifadəsinə nəzarət rejimi gücləndirilir. Qeyd edim ki, bu maskalardan istifadə nəzarəti Daxili İşlər Nazirliyinin əməkdaşları həyata keçirir və hazırda mənimlə birlikdə burada Daxili İşlər Nazirliyinin əməkdaşı Elşad Hacıyev dayanıb. İstərdim o mənim suallarımı cavablandırsın. Elşad mənim, xoş gördük. Xoş gördük. Artıq bildiyimə görə Daxili İşlər Nazirliyinin əməkdaşları səhər saatlarından nəzarətə başlayıb. Hansı tədbirlər görülüb? Tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə ilə bağlı əlavə tədbirlər haqqında Nazirlər Kabinetinin qərarı var. Həmin qərara uyğun olaraq əhali arasında koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə açıq havada, ictimai yerlərdə maskadan istifadə olunması məcburi xarakter daşıyır. Və bu məqsədlə Daxili İşlər Nazirliyinin, polis və daxili qoşunların hərbi qulluqçularından ibarət təşkil olunan naryad qruplarında və nəzarət profilaktik tədbirlərin genişləndirilməsi və gücləndirilməsi məqsədi ilə bu iş bütün Respublika ərazisində eləcə də paytaxtda təşkil olunaraq icraya yönəldilib ki, hər bir hərəkət iştirakçısı açıq havada, ictimai yerlərdə, yəni küçədə, prospektdə, parkda, xiyabanda, harada ki, açıq hava deyilən yer var, orada bu maskalardan istifadə olunması məcburi xarakter daşıdığına görə həmin ərazilərdə bu xidmət təşkil olunub və qaydalara əməl etməyən şəxslər barəsində müvafiq tədbir görülür. Eşad mənim, belə deyək, əhali ən çox maskadan artıq istifadə eləməyə başlayıb. Mart ayından etibarən bilirsiniz, ölkəmizdə xüsusi karantin rejimi tətbiq edilib. Və belə deyək, əhali arasında maskadan istifadə etməyən şəxslər də var. Bunu da qeyd edelim ki, artıq bugündən etibarən açıq yerlərdə də maskanın taxılması zəruri hesab olunduğundan buna bağlı hansı tədbirlər görülür? Polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən bütün zəruri tədbirlər nədirsə müəyyən olaraq icraya yönəldirib. Yəni, xidmət genişləndirilməklə, ərazi genişləndirilməklə, xidmətin təşkili genişləndirilməklə polis və daxili qoşunlar, hərbi qulluqçuları bütün ölkə ərazisindəki, haradakı bu qaydalar müəyyən olunub və o qaydaların icrasına nəzarət həyata keçirilir və bu tibbi maskalardan istifadənin zəruriliyi diqqətə çatdırılır və bu təkcə qanun pozuntusu yox, eləcə də sağlamlıq üçün risk qaçdığına görə bu vəzifələr bizim tərəfimizdən həyata keçirilir. Yəni, hər bir şəxs mövcud qayda və tələblərə uyğun davranmalı və əsassız bəhanələr, təngi nəfəsliyim var və havam çatmır və müxtəlif və bütün bu hallar onun qanundan və onun sağlamlığından öndə deyil və bütün vətəndaşlara, hərəkət iştirakçılarına çağırış edirik ki, mövcud qayda və tələblərə əməl etməklə özümüzü, dövlətimizi, cəmiyyətimizi bu koronavirus infeksiyasından qorumuş olarıq. Hər birimizdən şəxsi səfərbərlik tələb olunur və ictimai yerdə, yəni vətəndaş evindən kənara çıxdısa, artıq onun evinin kandarı onun yəni qanunvericiliyə görə, qanuna görə, hüquqa görə ictimai yer hesab olunur. Və o ictimai yerdə artıq o maskadan istifadə eləməlidir və xüsusilə qeyd eləmək istəyirəm ki, bu maskadan istifadə də düzgün əməl olunmalıdır. Maska çənə altında, ağız üstündə olmamalıdır və bu qanun pozuntusudur. Bilinməlidir ki, maska ağız və burun nahiyələrini tam qapamalıdır. Bildiyimiz kimi, xüsusi karantin rejiminin qaydalarına uyğun olaraq həftə sonları ictimai nəqliyyat fəaliyyət göstərmir, yəni ictimai nəqliyyatın fəaliyyəti dayandırılıb. Bəs taksilərlə bağlı, bilirik ki, bu yeni qaydalar əsasən taksilərin də fəaliyyəti dayandırılır həftə sonları. Onlarla bağlı hansı tədbirlər görülür? Taksilərin, yəni sərnişin daşımada
lisenziyası olan, müvafiq icazəsi olan taksi xidməti göstərən şirkətlərin, eləcə də icazəsi olan ayrı-ayrı şəxslərin, fiziki və hüquqi şəxslərin fəaliyyətinə heç bir məhdudiyyət tətbiq olunmur. Və qaydalara əməl etməklə sərnişin daşımada taksi xidməti göstərən hər bir şəxs hüquqi və fiziki şəxs olmasına aslı olmayaraq o qaydalara əməl etməklə öz fəaliyyətini təşkil edə bilər. Yəni, məhdudiyyət yoxdur. Şənbə və bazar günləri ümumilikdə yalnız taksilər, lisenziyası olan, icazəsi olan taksilər, eləcə də həyat əhəmiyyəti daşıyan apteklər və ərzaq mağazalarının fəaliyyət göstərməsinə icazə verilir və həmin bu icazə verilən sahələrdə də qaydalara sözsüz şərtsiz əməl olunmalıdır. Dibi maskalardan istifadə olunmalı, ara məsafə gözlənilməli, eləcə də 65 yaş kateqoriyasına daxil olan şəxslərin yaşadığı ünvanları tərk etməmələri tövsiyə olunur. Bu tövsiyə xarakteri daşıyır, məcburi xarakteri daşımır və bu qaydaları hər bir şəxsdən əməl etməyə xahiş edirik. Eşad müəllim, bugünkü tətbiq olunan, bugün etibarən tətbiq olunan qaydalara əsasən həyata əhəmiyyətli, daha doğrusu həyata əhəmiyyətli sahələr də daxil olmaqla, apteklər və mağazalar istisna olmaqla, digər fəaliyyət növləri, belə deyək, yaşayış obyektlərində, restoranlarda, kafelərdə fəaliyyət dayandırılır, yerində xidmət dayandırılır daha doğrusu. Bunlarla bağlı müşahidələriniz nə deyir? Bütövlükdə qaydaya, Nazirlər Kabinetinin qərarına uyğun olaraq yerində xidmət dayandırılıb və onlayn qaydada bilirsiniz xidmət xidmətə icazə verilir. Yəni burada da yenə də qaydalar, yenə sosial məsafə, maska istifadə olunması zəruridir və polis və daxili qoşunların hərbi qulluqçuları bütün hər yerdə ərazi üzrə dislokasiya yerlərində bu xidməti təşkil edirlər ki, orada qaydalara əməl olunsun. Və qaydalara əməl etməyən şəxslər barəsində fiziki şəxslər, yəni adi vətəndaşlar 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər 400 manat miqdarında cərimə olunurlar. Və bu qaydalara əməl etsək, təkcə cərimədən yayınmaq yox, eləcə də sağlamlıq üçün koronavirus infeksiyasından özümüzü və cəmiyyətimizi qorumuş olarıq. Çox sağ olun, inşallah ətraflı məlumata görə təşəkkür edirəm. Qeyd edək ki, bugündən etibarən tətbiq olunan xüsusi karantin rejiminin qaydalarına əsasən bəzi dövlət və özəl qurumlarda işçi sayının işçi sayı 30%-ə qədər azaldılır. Həmçinin yaşı 65-dən yuxarı olan şəxsləri, yəni risk kateqoriyasına daxil olan şəxslərin bayıra çıxmamaları tövsiyə olunur. Bundan başqa 28 dekabra qədər uzadılan xüsusi karantin rejiminin qaydalarına uyğun olaraq metro fəaliyyət göstərmir. O cümlədən həftə sonları ictimai nəqliyyatın fəaliyyəti dayandırılır. Bizdən hələlik bu qədər, realı izləmədə qalın.